ölkəmizdə ürək qapaqlarının dəyişdirilməsi və təmiri əməliyyatı ödənişsiz olacaq. Təbibin tabiliyində fəaliyyət göstərən tibb müəssisələrindən birində ürək qapaqlarının dəyişdirilməsi və ya təmiri əməliyyatı icbari tibbi sığorta tərəfindən qarşılanacaq. İcbari tibbi sığortanın xidmətlər zərfinə edilən son əlavə və dəyişikliklərə əsasən artıq ürək qapaqlarının dəyişdirilməsi və təmiri əməliyyatı da ödənişsiz olacaq. Bundan əlavə kifayət qədər bahalı hesab edilən bu əməliyyatın icrası müraciət etdiyiniz hər hansı dövlət xəstəxanasında mümkün olmadıqda icbari tibbi sığorta çərçivəsində müqaviləli özəl tibb müəssisələrinə göndəriş veriləcək. Qeyd edək ki, xidmətlər zərfində təminata alınmış əməliyyatlar sırasına anadan gəlmə ürək qüsurlarının cərrahiyyəsi, minimal invaziv üsulla həyata keçirilən endovaskulyar əməliyyatlar, beyin və beyin qişalarında aparılan əməliyyatlar, xoşxassəli beyin şişlərinin çıxarılması, sümük əzələ uzadılması, serebral iflic zamanı aşağı ətraflarda aparılan bükücü vətərin uzadılması, vətərin fiksasiyası, skalyoz əməliyyatı kimi dəyəri yüksək olan tibb xidmətləri də əlavə olunub.